الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، فإن أصدق الحديث كتاب الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أعاذنا الله وإياكم من شر الفتنة وشر الضلالة وشر النار. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. Mühterem kardeşlerim, bugün her birimiz için ve her birimizin hayatımızda her anımız için önem taşıyan mühim mevzulardan biri olan İxlas mövzusu barəsində danışmaq istəyirəm. Ola bilər bu mövzu barəsində çox eşitmişik, çox şey bilirik, çox oxumuşuq və amma insan nə qədər bilsə də yəqin ki təkrarda bir zərər olmaz, xatırlatmaqda bir zərər olmaz. Yarhamkallah, xeyirdən başqa. Çünki Allahu Teala peyğəmbərinə Muhammed sallallahu aleyhi ve sellem xitaben buyurur ki: "Və zəkkir fə innəz-zikra tənfəul müminin." Sən xatırlat, həqiqətən xatırlatmaqda möminlər üçün fayda vardır. Allahu Teala'dan istəyirəm ki ən birinci növbədə Allahu Teala hər birimizi eşidib faydalananlardan etsin. Və sonda yenə Allahu Teala'dan istəyirəm ki Allahu Teala hər birimizi ağzımızdan çıxan hər bir sözümüzdə və işlədiyimiz hər bir əməldə bizləri ixlaslı olmağa müvəffəq etsin. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsindən bir göz qırpımlığında belə bizi ayrı salmasın. Və sələf-i salihinin yolu üzərində qərar tutan və o yol üzərində davam edən, o yol üzərində gedən qullarından etsin. Demək, ey fəzilətli müsəlman qardaşlarım, həqiqətən ixlas hər bir əməli üçün əsasdır. Hər bir əməl üçün əsasdır. Və hər bir istəyən insanın qayəsidir. Hər bir istəyən insanın qayəsidir. Baxın, ixlassız olunan əməldə, ixlassız olunan əməlin mükafatı yoxdur. İxlassız qılınan namazın da savabı yoxdur. İxlassız verilən sədəqənin də qiyməti yoxdur. Ona görə bu mövzu
o qədər ciddi, önəmli və mühüm mövzulardandır. Müsəlman olan kəs həyatının önəmi olmalıdır ixlas. Çünki müsəlman insan ya nə isə söz deyir, danışır, ya da nə isə əməl eləyir. Dediyi hər bir sözündə, etdiyi hər bir əməlində ixlas olmalıdır. İxlas varsa, o əməldə xeyir, bərəkət, o əməlin qabul olması üçün ümid var. İxlas yoxdursa, o əməl ancaq ona danışmaq qalar, ancaq ona əməl eləyirsə yorğunçuluq qalar. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləmin səhabələri çatmış olduqları o mənzilələrə, yüksəlmiş olduqları o dərəcələrə yalnız və yalnız doğruluqları və ixlasları səbəb oldu. O mənziləyə gəlib çatmaları, o dərəcəyə ucalmaları onların ixlaslarına görə idi, mənim əziz qardaşlarım. Allah-u Teala Quran-ı Kerimdə neçə-neçə yerdə deyir onları zikr edərək, onlara təriflər yağdıraraq, onları öyərək, onlara səna tərif edərək deyir ki, radiyallahu anhum və radu anhu. Allah onlardan razı qaldı, onlar da Allahdan razı oldular. Bax, bu onların sadiqliklərinə və ixlaslarına görə idi. Və ona görə də bugünkü gün bu mövzunun adı Keyfə təkunu muxlisan? Necə olar ki, ixlas sahibi olasan, ixlaslı olarsan? Şairlərdən biri deyir, Qulubul muxlisinə ləhə uyunun, təra mələ yarahun nazirunə. Deyir, görən insanların, bizlərin deyir, görmədiklərimizi ixlas sahibi insanların elə qəlbləri var ki, onunla onlar görürlər. Yəni, bu ixlasın nə qədər önəmli olmasıdır. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, İnnəməl əmalu bin niyyət. وَإِنَّمَا لِكُلِّ امْرِئٍ مَا نَوَى Əməllər niyyətlərə görədir. Yəni, niyyət də qəlbdə olur. Niyyətin yeri qəlbdir. İxlaslı olarsan, o əməldə ixlas qazanarsan. İxlassız olar, uduzarsan, xüsrana düşərsən. Nə üçün niyyət etmişsənsə, onun üçün olar. وَإِنَّمَا لِكُلِّ امْرِئٍ مَا نَوَى Hər kəsə niyyət etdiyinin qarşılığı vardır. İxlaslı olacaqsan, savab əldə eləyəcəksən. İxlassız olacaqsan, onun da qarşılığı var. Allah qorusun, ya əzabla, ya iqabla, ya başqa. Allah qorusun. İxlas deyirik, qardaşlar. Gəlin bir ixlasının tərifi ilə tanış olaq. Görək, sələflərimiz ixlasa necə təriflər veriblər. İxlas, ifradul haqqı bil qəst. Haq olanı niyyətlə təkləşdirməkdir. İbrahim ibn Ədhəm deyir ki, rahiməhullah, Allaha qarşı insanın niyyətinin doğru olmasıdır. Allaha qarşı insanın niyyətinin sadiq olmasıdır. İxlas. Səhl ibn Abdülləh deyir ki,
insanın sakinliği, sakinliğinde necədirsə, hərəkətlərində də, hərəkətli anında da elə olmaqdır ixlas. İstəyir sakin, sakit olduğun vaxt necə idinsə, hərəkətli anın da elə olmalıdır. İxlas budur, deyir. Və həmçin deyilmişdi ki, ixlas deyir, insanın gizlində və aşkarda eyni səviyyədə olmasıdır. Aşkarda insanların yanında necəsənsə, gizlində Rəbbinlə də baş başa qaldığın zaman elə olmandır, deyir ixlas. Və həmçinin başqa bir tərif vermişlər ki, demişlər, ixlas odur ki, Allahın rızasını umaraq, Allaha yaxınlaşmaq amacı ilə, Allaha yaxınlaşmaq üçün tək olaraq Allaha riya etmədən, göstəriş etmədən, dünyanı istəmədən, etdiyin əməlləri insanlar üçün gözəlləşdirmədən əməl etməndir, deyir. Bununla Allahu Teala'dan, yəni o etmiş olduğun əməllə Allahu Teala'nın savabını istəyirsən, Allahın əzabından qorxursan və Rəhmanın rızasını ümid edirsən. Budur, deyir, ixlas. Aydın oldu mu, qardaşlar? Yaxşı, gəlin görək, müxlis kimdir? Əsil ixlaslı olan kimdir? Əsil ixlas sahibi kimdir? O insan ki, deyir, o əməl eləyir, o əməlinə görə insanların onu tərifləməsini sevməyən kəsdir, deyir. İnsan bir əməl eləyir, o sevmir ki, istəmir ki, insanlar o əməlinə görə onu tərifləsinlər. Qalə Yaqubul Məkfuf, rahiməullah demişdi. Deyir, müxlis o insandır ki, deyir, ixlaslı o insandır ki, necə ki, deyir, günahlarını gizlətir, yaxşı salih əməllərini də gizlətən insandır, deyir.